Umudtman Azərbaycan Respublikası prezidentinin 2011-ci il 27 dekabr tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında insan hüquqları və azadlıqlarının müdafiəsinin səmərəliliyini artırmaq sahəsində milli fəaliyyət proqramının bir çox bəndlərinin icra müddətinin başa çatdığını nəzərə alaraq müasir dövrün tələblərinə uyğun yeni strateji sənəd qəbul olunmasını təklif edib. Bu Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkilinin 2020-ci il özrə məruzəsində əksini tapıb. Eyni zamanda Azərbaycan Respublikasının şəxsiyyət vəsiqəsi haqqında Azərbaycan Respublikasının qanununda şəxsiyyət vəsiqəsinin üzərində beynəlxalq mülki aviasiya təşkilatının tələblərinə uyğun fotoşəklin yerləşdirilməsinə nəzərdə tutulmasına baxmayaraq, həmin tələblərə aydınlıq gətirilmədiyi və bu halların şikayətlərə səbəb olduğu üçün fotoşekillərin yol verilən nümunələrinin baş örtüklərindən istifadə edilməsi və s.ayrı əks etdirilməsi ilə bağlı müvafiq qanuna, həbelə pasportlar haqqında qanuna əlavə və dəyişikliklər edilməsi təklif olunub.